Selam aziz talebeler. Bugün sizlerle 29 yanvar 2023. yılda geçirilmiş ümumi sınav imtihanı 4'ün izahına bakacağız. İlk 5 sualımız listening sualıdır. İlk önce izaha geçmemişten önce listening'e kulak asaq. Carter's office? Yes, I'd like to make an appointment to see Dr. Carter, please. Is this your first visit? Yes, it is. Okay, could I have your name, please? Yes, my name is Ronald Schuler. And may I ask who referred you to our office? I drove past your office yesterday. Okay, how about the day after tomorrow on Wednesday at 4 o'clock? Do you happen to have an opening in the morning? I usually pick up my kids from school around that time. Okay, how about Tuesday at 8 a.m. or Thursday at 8:15 a.m.? Do you have anything earlier, like 7:30? No, I'm sorry. Well, in that case, Thursday would be fine. Okay. Could I have your phone number, please? It's 643-0547. All right. And what's the nature of your visit? Yes, sir. Well, to tell the truth, I fell from a ladder 2 days ago while painting my house, and I sprained my ankle when my foot landed in a paint can. I suffered a few scratches on my hands and knees, but I'm most concerned that the swelling in my ankle hasn't gone down yet. Well, did you put ice on it immediately after this happened? Well, yeah, I just filled the paint can with ice and... And so after you removed the paint can, sir? Sir, Mr. Schuler, are you still there? Well, that's part of the problem. The paint can is still on my foot. Look, Mr. Schuler, please come in today. I don't think your case can wait. İlk sualımıza nəzər salaq. Burada deyir, how did the man probably find out about Dr. Carter? Dr. Carter haqqında məlumatı necə əldə edib? Demək, listening-dən də eşitdiyimiz kimi burada receptionist belə bir sual verir ki, kim sizi bizə məsləhət yönləndirir? A bəndində cavab olaraq deyir ki, kitabçadan əldə edib nömrəsini. Amma Ronald'ın cavabında I drove past your office yesterday. Dünən ofisinizin yanından ötüb keçdim. Ona görə A bəndimiz düz deyil. B bəndində dostum sizi məsləhət görür. C bəndi düzgün cavabımızdır. Demək, evə gedərkən yolda ofisi görür. D bəndi it wasn't his first visit. Bu onun ilk gəlişi deyildi, amma suala diqqət edəsək, is this your first visit? Və cavabında yes, it is deyə cavab verir. Ona görə də D və Y bəndi düzgün cavab sayılmır. Y bəndində daha öncə ofisdə olduğunu qeyd edir. İkinci sualımız cümlə tamamlamadı. The man injured his leg when? Ayağını incidib when? Nə zaman? Demək, burada sual verərkən, what is the nature of your visit? Gəlişinizin məqsədi nədir? Cavabı baxsaq, I fell from a ladder 2 days ago. 2 gün əvvəl nərdivandan yıxılmışam. A bəndində stepped in a hole, çuxura düşüb qeyd edir. B bəndində he fell from a ladder düzgün cavabımızdır. C bəndi maşın vurub, D bəndi buzda sürüşüb və yıxılıb. Y bəndi isə dostunun evini rəngləyərkən yıxılıb, amma cümləmizə diqqət etsək, while painting my house, öz evini rəngləyərkən yıxılıb. Ona görə Y bəndi də yanlış cavabdır. Üçüncü sualımız, when does the man have this appointment? Müayinə vaxtını, yəni görüşü nə zamana təyin edir? Sual olaraq burada təklif olunur ona 2 gün. How about Tuesday at 8 a.m. and Thursday at 8:15 a.m. Ronald başqa bir saat təklif etsə də, 7:30 desə də, amma receptionist razılaşmır. No, I'm sorry. Well, in that case, Thursday would be fine. O zaman 4-cü gün daha yaxşı olar. Əvvəlki cümləyə qayıtsaq, 4-cü gün saat 8:15 qeyd edilir. Ona görə düzgün cavabımız Y bəndidir. 4-cü testimiz yenə cümlə tamamlamadır. The receptionist suggests that the man should. Receptionist məsləhət görür ki, nə etməlidir. Gəlin baxaq. Demək, burada ən sonda belə bir cümləmiz var ki,
Please come in today. I don't think your case can wait. Zahmet olmasa der, bugün gəlin. Düşünmürəm ki sizin vəziyyətinizdə gözləmək olar. Ona görə məsləhəti ofisə gəlmək idi. Burada biz B variantı ilə cavabı qarışdıra bilərik. Çünki əvvəldə yıxıldığını qeyd eləyəndə receptionist ona sadəcə sual verir ki, siz dərhal buz qoydunuz mu? Yəni bu məsləhət deyildi. Sadəcə soruşurdu ki, buz qoymuşsunuz mu? Ona görə B bəndi düzgün cavab sayılmır. Beşinci definition, yəni sinonim testidir. Demək, what does the word nature mean in the passage? Mətndə nature sözünün mənası nədir? İlk yəni testi oxuyanda ağla gələn cavab environment-dir. Çünki nature ilkin mənada bizə təbiət mənasını verir. Amma həmişə buna diqqət edin ki, in the passage sözünü vurğuluyorsa biz mətndə hansı mənanı verdiyinə diqqət eləməliyik. What is the nature of your visit? Gəlişinizin səbəbi, yəni məqsədi nədir? Ondan sonra Ronald qeyd edir ki, yəni yıxılmışdım və buna görə gəlir. Cavabımız olacaq A bəndi purpose. Belə keçək mətnimizə. Mətnin ilk sualı true false-dur. Gəlin nəzər salaq. Deməli, birinci cümləmizdə the article says many people lost weight during the pandemic. Pandemiya dövründə bir çox insan çəki itirdi, qeyd edir. Mətnimizə diqqət eləsək, baxın, many of us put on weight qeyd edir. Lost və put on bir-birinə antonimdir. Çəki aldıq əksinə, ona görə cavabımız false. 2. Lewis said it's not the first time people have liked the baggy look. İlk dəfə deyirdi ki, insanlar bu boş görüntünü, geyimi sevirdi. Burada CEO'nun sözü var, diqqət etsək. I think the pandemic definitely played a contributing role in consumers looking for a more comfortable, more relaxing denim. Pandemiya deyir ki, böyük rol oynadı bu boş cinsləri alıcılar tərəfindən sevilməsinə. He added və əlavə edir, this is not the first time we have seen this resonating with consumers. Bu ilk dəfə deyildi ki, alıcılar arasında səs salırdı. O zaman cavabımız olacaq true. 3. Women are taking to the baggier jeans, but men aren't. Qadınlar boş cinsi sevirdi, kişilər isə yox. Tam əksinə burada hər ikisi, burada diqqət eləsək, both the men's side of business as well as the women's side, həm kişilər tərəfindən, həm də qadınlar tərəfindən güclüdür ki, tələb var idi. Ona görə cavabımız olacaq false. Və sonuncu, the last denim cycle lasted about 10 years. Sonuncu cins dönəmi, dövrü 10 il davam etmişdi. Diqqət etsək burada, the last denim, real denim cycle was driven by skinny jeans. It lasted about 10 years. So, ən son deyir ki, cins dönəmi dar cinsləri idi. Bu 10 il davam etmişdi. Ona görə cavabımız olacaq true. 7-ci sualımız mətnə əsasən düzgün cavabı seçməliyik. A bəndində qeyd edir, the Levis said the new trend in baggy jeans would only last a few years. Boş cinslərin trendi, dönəmi yalnız bir neçə il davam edəcək deyir. Amma ikinci abzasımızın birinci cümləsində qeyd edir ki, bu decade, yəni 10 il davam edə bilər. Ona görə cavabımız səhvdir. Və bəndi, bizim bir çoxumuz deyir, pandemiyada çəki itirdik ki, demək, öz dar cinslərimizi geyinə bilməkdən ötürü, amma tam əksinə bayaq qeyd elədik. Burada many of us put on weight çəki aldıq və ona görə də deyil, dar cinslərimizə geyinə bilmədik, yaraşmadı. C bəndi, the CEO of Levi's prefer baggy jeans to skinny jeans. Bu, Levi's'in CEO'su boş cinsləri dar cinslərə üstün tuturdu. Amma bizim mətnimizdə belə bir məlumat ümumiyyətlə keçmir. Sadəcə CEO burada dar cinslərin də bir tamamilə yoxa çıxmamışdı. Amma boş cinslərə daha çox tələb var idi deyə bir cümlə keçir. Amma onun özünün sevməsi barəsində heç bir məlumat yoxdur.
De bende düzgün cevabımızdır. Many fashionistas relate this demand to looser fitting jeans to coronavirus. Birçok deb severler bu talebi koronavirüsle alakalendirirdi. Ve belli ikinci cümlemizde many fashion lovers attribute this looser fitting jeans to coronavirus cümlesi verilip. Ona göre cevabımız olur D bende. Y bendinde ise ümumiyyətlə deyir ki, hal-hazırda boş cinslərə tələb yoxdur. Bu isə yanlışdır. Burada qeyd elədik. We are seeing a very strong demand. Burada mətnimizdə var. 8. Definition testidir. A person who buys goods or services for their own use. Öz istifadəsi üçün hər hansı bir mal xidməti alan insana biz istehlakçı deyirik. Consumer cavabımız olacaq B bəndi. 9 altından xətt çəkilmiş it əvəzliyi hansı sözə işarə edir? Gəlin baxaq. The last real denim cycle was driven by skinny jeans. Ən son deyir ki, jeans dönəmi dar cinslər idi. Bu, yəni it lasted about 10 years. Bu 10 il davam etdi. Yəni bu dövr, bu dönəm cycle sözünü əvəz edir. Cavabımız B bəndi. 10-cu sualımız hansı sualın mətnində cavabı yoxdur? Who was the CEO of Levi's? Levi's'in CEO'su kim idi? Mətnimizdə diqqət eləsəz heç bir insan adı keçmir. Sadəcə olaraq Levi's'in CEO'su Levi's deyirdi. Yəni şirkətin adı və yaxud da CEO olaraq keçir. Ona görə də bir yanlışdır. Yəni cavabı yoxdur. Biri götürəcəyik. How many years did the last real cycle last? Axırıncı cins dönəmi nə qədər davam etmişdi? Bayaq qeyd elədik, 10 il idi. Daha sonra üçüncü cümləmiz, sualımız What was the real reason of getting weight? Çəki almağın əsas səbəbi nə idi? Mətnimizdə bir çoxumuz çəki aldıq pandemiya dövründə desə də, amma çəki almağın səbəbi olaraq tam dəqiq məlumat verilmir. Ona görə bu sualın da cavabı mətndə yoxdur. 4. How long could the trend in baggier jeans last? Boş cinslərin trendi nə qədər davam edə bilər? İkinci mətnimizin birinci, ikinci abzasımızın birinci cümləsi 10 il davam edə bilər deyə qeyd olunur. Bu sualın cavabı var. Və son olaraq 5. How many people put on weight? During pandemic nə qədər insan pandemiyada çəki aldı? Çəki alma barədə məlumat var, amma say verilmədiyinə görə 5-ci sualımızın da cavabı mətnində yoxdur. Keçək ikinci mətnimizə. İkinci mətnimizin ilk sualı yenə true false-dur. Birinci cümləyə nəzər salsaq, qeyd edilir ki, yemək masalarında bir çox həşəratlar olurdu. İlk cümləmiz elə in the past decade, keçmiş 10 illiklərdə bugs have become a familiar sight on dinner tables. Şam yeməyi masalarında bugs insect sözünə sinonimdir. Yəni həşəratlar bizə, yəni tanış gəlirdi masalardan. İkinci cümləmiz traditional livestock is more environmentally friendly than insects. Ənənəvi heyvandarlıq həşəratlardan daha ekoloji cəhətdən təmizdir, ekoloji cəhətdən yararlıdır qeyd edir. Amma diqqət etsək, traditional livestock farming is detrimental. Detrimental, dangerous, yəni təhlükəli, zərərli anlamını harmful deyə bilərik. Ona görə 2 false. 3. You can buy tarantula snacks from vending machines in Tokyo. Tokyo'da bir avtomat maşınlardan tarantula qəlyanaltıları ala bilərsiniz. Bu cümləmizə diqqət etsək. There are vending machines in Tokyo, Japan, where you can purchase a can of insect snacks. The menu includes dried tarantula and scorpions. Yəni menüyə tarantulanın daxil olduğunu qeyd etdiyinə görə cavabımız true. Dördüncü cümlə. An Israeli insect farmer said that eating sushi or raw fish isn't accepted by people. İsrail
Həşərat fermeri qeyd edirdi ki, suşi və çiğ balıq yemək insanlar tərəfindən qəbul edilməmişdi. Amma ən son cümləmizdə, baxın, I am convinced it will soon be widely accepted, just like eating real fish in sushi was embraced. Yəni, burada həşəratları o müqayisə edirdi ki, yəni inanıram ki, o suşidəki çiğ balıq kimi qəbul ediləcək. Yəni, bunun insanlar tərəfindən qəbul olunduğunu qeyd edir. Ona görə cavabımız olacaq false. 12-ci sual cümlə tamamlamadır. By 2050, this is expected that the population 2050-ci ilə qədər gözlənilir ki, əhali sayı. Baxaq mətnimizə. By 2050, this is expected to be 2.8 billion up from the current 7.7 billion. Yəni indiki rəqəmlərdən daha çox olacağını qeyd edir. Ona görə A bəndində decrease azalmaq deməkdir, tamamilə azalacaq. B bəndi indiki ilə eyni olacaq. C bəndi düzgün cavabınızdır. Will be up from the current number. Yəni yüksək olacaq indiki rəqəmlərdən. D diminish azalmaq deməkdir, tamamilə azalacaq. Increase artmaq olsa da, amma cümləmizdə hardly verdiyinə görə inkarlıq bildirir, yəni artmayacaq anlamını verir. Ona görə cavabımız C bəndidir. 13 altından xətt çəkilmiş it hansı sözə istinad edir? Baxaq. Traditional livestock farming is detrimental to the environment. Ənənəvi heyvandarlıq ətraf mühit üçündür, zərərlidir. As it is generally unsustainable. Çünki o adətəndir, dayanıqsızdır. It deyəndə burada traditional livestock-u nəzərdə tutduğuna görə cavabımız olur B bəndi. 14. Food for domestic definition testidir. Food for domestic zoo or farm animals. Evcil, zoopark və ferma heyvanlarının yeməyi. Yem sözü feed. Protein bildiyimiz proteindir. Stock ambar, yak bu yemək dadsız olarsa yak deyirik. Embraced qəbul olunmuş, qucaqlamaq kimi tərcümə olunur. Feed isə yem, yemləmək. 15-ci sualımız hansı sualın mətində cavabı yoxdur deyə qeyd edir. Birinci sual bizdə qeyd edir ki, mal əti ilə müqayisədə 1 kiloqram həşərat zülalı almaqdan ötürü bizə nə qədər faiz, neçə faiz resurs lazımdır. Burada 1 kilogram cümləmiz eyni ilə verilib. 1 kilogram of insect protein needs 10% of feed, water and lead. Resource deyəndə nəzərdə tutduğu bu yem, su və torpağı nəzərdə tutur. Yəni 10% lazım olduğu qeyd olunur. Ona görə cavabı var bu sualın. 2. What kind of factor did an Israeli farmer say there was with insect? İsrail fermerinin həşəratlarla bağlı dediyi faktor nə idi? Burada baxın. An Israeli insect farmer say there is a yuck factor to the thought of eating insect. Yəni həşərat yeməklə bağlı bir iyrənc faktorlar var idi, yəni qəbul olunmayan faktorlar. Ona görə bu sualın da cavabı var. 3. How much protein does an insect have? Yəni, bir həşəratda nə qədər protein var? Mətnimizdə sadəcə one reason for this is there are a great source of protein. Çox deyir, böyük protein mənbəyi var, amma nə qədər olduğu qeyd olunmur. 3-ün cavabı yoxdur mətndə. Why did people embrace the idea of eating raw fish and sushi? İnsanlar niyə sushi və çiğ balıq yemə fikrini qəbul edirlər? Bunun sadəcə qəbul olunduğu qeyd olunur son cümləmizdə bayaq oxuduğumuz kimi, amma səbəb açıqlanmır. Ona görə 4-cü sualın cavabı da yoxdur. Which species of animals are included in the traditional livestock? Ənənəvi heyvandarlığa hansı növ heyvanlar daxildir? Mətndə traditional livestock keçir. Yəni, ətraf mühit üçün bu zərərli olduğu da qeyd olunur.
Ama hansı heyvanlar ora daxildir bu haqda məlumat yoxdur. Ona görə 5-ci sualımızın da cavabı mətndə qeyd olunmayıb. Belə keçək qrammatik suallarımıza. İlk sualımız bağlayıcı testidir. Aydan thinks that exams are a matter of luck. Aydan düşünür ki, imtihan şans məsələsidir. İkincisi de deyir ki, she also admits she has to study well. O həmçinin qəbul edir ki, o yaxşı oxumalıdır. Demək ki, bir ziddiyyət var. Həm düşünür ki, şans məsələsidir. Amma qəbul edir ki, həmçinin qəbul edir ki, o yaxşı oxumalıdır. Ziddiyyət olduğu üçün cavabınız olacaq B bəndim. 17. Həm bağlayıcı, həm mübtədə xəbər uzlaşması, həm demək pronoun deyə bilərik. One thing that which və who bağlayıcılarından sonra mütləq onlardan sonra gələn xəbər mübtəda ilə uzlaşmalıdır. Mübtədamız tək olduğuna görə xəbərimiz S şəkilçisi qəbul edəcək. Ona görə A bəndimiz çıxır, Y bəndimiz çıxır. Mübtədə cansız olduğuna görə bu cavab variantlarından çıxacaq, çünki canlıya aiddir. B və C bəndi arasında hər ikisini, yəni which və that hər ikisi ola bilər. İkinci tərəfdə special sifətdir. Saçın qaydasına görə bizdə mütləq saçdan sonra isim gəlməlidir. Ona görə cavabımız olacaq C bəndi. So özündən sonra sifət və yaxud da zərf istəyir, isim gələ bilmir. 18. Interrogative sentence seçməyimini istəyir. This year-ın altından xətt çəkilib cümləmiz bitmiş zamandadır. When və yaxud da what time-la sual verməliyik. Bu il nə zaman? How long? Ona görə Y bəndini çıxardacağıq. When-dən sonra və what time-dan sonra bitmiş zaman gələ bilmədiyinə görə A və C bəndi də cavab variantlarından çıxır. B və D bəndi arasında hər ikisi keçmiş sadə zamandadır. Biri did, biri isə was verilib. Belə olduğu halda mütləq cümləyə diqqət edin ki, əgər bitmiş zaman məçhul növdə verilibsə bizə, o zaman mütləq was və yaxud da were-dən istifadə eləməliyik, yəni məçhul növ formasından to be participle to-dan. Əgər məlum növdə olarsa, o zaman did-dən istifadə eləyəcəksiniz. Buna görə də məçhul növ olduğu üçün cavabınız olacaq D bəndi. 19. Zaman testidir. Deməli, mən hava limanına çatanda aşkar etdim ki, sənədimi unutmuşam. Burada diqqət eləsəz, mən hava limanına çatanda aşkar etdim. Ardıcıl baş verən hərəkətdir. Öncə hava limanına çatıram, daha sonra aşkar edirəm. Ardıcıl baş verən hərəkətlərimiz keçmiş sadə zamanda olur. Got və discovered B və yaxud da C bəndindən birini seçməliyik. Sənədimi unutmuşam. Sənədimi unutduğum mənim gəlməyimdən daha öncə baş verdiyinə görə bu keçmiş bitmiş, yəni ardıcıllıq artıq pozulur və keçmiş bitmiş götürməliyik. When I got to the airport, I discovered that I had forgotten my passport. 20-ci sualımız complex object sualıdır. Advised feilindən sonra gələn məsdər to ilə işlənməlidir. Ona görə A bəndimiz yanlışdır. B bəndində so özündən sonra gələn məsdəri ya sadə, yəni to-suz, ya da ing şəkilçisi ilə istəyir. Ümumiyyətlə, məsdər zamana görə dəyişə bilmədiyi üçün, yəni əgər ed və yaxud da s görmüşsünüzsə, mütləq, yəni heç düşünmədən cavablarınızdan bunu çıxa bilərsiniz. Ona görə B bəndimiz də yanlışdır. Here, C ilə eyni qaydaya malikdir, yəni özündən sonra gələn məsdər ya to-suz, ya da ing ilə işlənməlidir. C bəndi düzgün cavabımızdır. Want-dan sonra gələn məsdər to qəbul etməlidir, to cure olmalıydı. Eləcə də like-dan sonra gələn məsdər to ask şəklində verməliydi. 21-ci sualımız
Negative sentence, yani inkar cümleyle bağlı testtir. Sadece bizden yanlış inkar cümleleri isteyir. Hardly inkarlık bildirdiğine göre özünden sonra gelen somebody yanlıştır. Anybody olmalıydı. 2. He didn't inform me about his visit and so did they. O mənə onun gəlişi haqqında məlumat vermədi. Onlar da həmçinin. İkinci hissəmiz qısa cavabdır. Və onlar da həmçinin deyiriksə, bizə verilən cümlə əgər inkardırsa, mütləq qısa cavabımız da inkar olmalıdır. Yəni, so əvəzinə neither did they olmalıydı. Üçüncü cümləmizdə bir problem yoxdur. Ask'dan sonra gələn məstər to'lu işlənib və məstərin inkarını da not hissəciyi ilə yaradırıq. Bu düzgün formadır, incorrect deyil. Dördüncü cümlədə həmçinin none of them, onların heç biri ona hadisə haqqında demədi. Bir yanlışlıq yoxdur. Beşinci cümlədə isə demək don't to get. Köməkçi feildən sonra ümumiyyətlə to gəlmir. Yəni don't, doesn't, didn't, won't. Biz bunlardan sonra heç vaxt to hissəciyi istifadə etmirik. Ona görə cavabımız olacaq 1, 2, 5 A bəndi. 22-ci sualımız complete the dialogue, diyaloğu tamamlamadır. Demək, həkim deyir ki, take this medicine for a week and you'll start to feel better. Bu dərmanı bir həftə qəbul et və özünü yaxşı hiss etməyə başlayacaqsın. Patientin, yəni xəstənin cavabı nə olursa, həkim qarşılığında əminsinizmi? Bu, bazardakı ən yaxşısıdır. Bunun qarşılığında gəlin baxaq variantlara. What shall I do if unexpected side effects arise? Hər hansı bir deyir, yan təsir olarsa nə edəcəm? Yəni buna əminsinizmi? Bu bazardakı ən yaxşısıdır deyə cavab vermərik. What is the ideal dosage for my weight? Mənim çəkim üçün ən ideal doza nədir? Bu da yanlışdır. C. Xeyr, bu yenidir, başqa bir dərman təyin etmək üçün çox tezdir. D bəndi, but I have used it before. Mən bunu əvvəllər istifadə etmişəm. Amma o, it didn't help at all. Heç kömək etməyib. Düzgün cavabımız D bəndidir. Yəni, mən əvvəllər istifadə etmişəm və o mənə kömək etməyib. Əminsinizmi? Bu ən yaxşısıdır deyə həkim cavab verə bilər. Y bəndi isə ümumiyyətlə qeyd edir ki, elə bil ki, xəstəliyim artıq sağalıb. 23-cü sual passive voice, məçhul növ sualıdır. Məçhul növdə bizim belə bir qaydamız var ki, this is, that is tipli cümlələr, eləcə də onların cəm forması, digər zaman formalarında özündən sonra əgər article, yerlik əvəzliyi gəlibsə, biz həmin cümlələri məçhul növ kimi istifadə edə bilmirik. Yəni, birinci cümləmiz məçhul növ sayılır, amma ikinci cümləmiz burada z artiklımız olduğuna görə məçhul növ sayılmır. Üçüncü cümlə yenə cümlə sonunda sifət və yaxud da yerlik əvəzliyi varsa yenə də məçhul növ kimi istifadə etmirik demişik. Sadəcə bunların istisnası var. Biraz diqqətli olmaq lazımdır. Məsələn, üçüncü və dördüncü cümlələr diqqət etsək eyni formalıdır. Hər ikisinin sonunda yerlik əvəzliyi var. Üçüncü cümlədə sadəcə olaraq bizə bağlayıcı əlavə edərək məhçul növ quruluşunu yenidən istifadə edib. Were the books that had been given to me, yours or I dance? Yəni bu hissəmiz artıq məhçul növdə olduğu üçün 3 düzgün sayılır. 4 isə sadə cümlə olduğu üçün və sonunda yerlik əvəzliyi gəldiyi üçün məhçul növ hesab edilmir. 24-cü sual, make up a story. Mətn düzəltmək, gəlin diqqətlə tərcüməsinə baxaq. Demək, 2 ilə başlayırıq. The teacher stood with his back to the fireplace on a winter morning. Deyir, bir qış səhəri, müəllim arxası kaminə qarşı dayanmışdı. 1. He decided to give good advice to his pupils before starting the lesson. Dərsi başlamamışdan öncə o şagirdlərinə yaxşı bir məsləhət vermək qərarına gəldi. 5. Before you speak, think. Danışmamışdan öncə düşünün. Və diqqət edin, burada dırnaq işarəsi bağlanmayıb. Demək ki, müəllimin sözü hələ davam edir.
6. Count 50 before you say anything important. 100 if it is very important. Önemli bir şey derken 50'ye kadar sayın. Daha önemlidirse 100'e kadar sayın. 4. He noticed that the lips of his students cried out. O der, hissetti ki şagirdlerinin bir ağzından çıktı, kışkırdılar. 99, 100, 100. Ve son olarak geleceği 3. Your coat is on fire, sir. Sizin bir paltonuz yanır. Ve son olarak 25. cümlemiz, testimiz. Choose the logically correct endings. Mantığı sonluğu seçmeyi isteyir bizden. The economy is showing signs of improvement. İktisadiyat deyir, inkişaf etmektedir. İnkişaf gösterir. Cevabımız olacak B bendi. Therefore, companies will start hiring again. Ona göre de şirketler yeniden işe almanı başlatacak. 2. The city is experiencing a heat wave. Şehir istilik dalgası müşahide edir. Hence, the city will open the cooling system de bendi. Şehir soyutma sistemlerini açacak ve son olarak he has been practicing the piano for years. O illerdir ki piyanonu meşk edir. Ye bende, so he will be able to perform in front of the audience. Böyle ki o auditoria karşısında çıkış edebilecek. Cevabımız olacak ye bende. Böyle bu sınavımızın izahıydı. Her birinize uğurlar.